kaderi astıklarımı unut dost. Mən ölmüş sədəflər topladım quru sahildən. Arxamca koyduğum ləpirləri izlər poz. Mənə anlamayacaq vicdansızlar cahillər. Bu vaxta kimi açdığım qapıları bağlar. Ruhum qışqırırdı dünyaya indi səssiz ağlar. İndi gizlətmək vaxtı şehirlər hər çirkləldən. Bugündən onlar üçün qara qanla onlar kar. Bu vaxta qədər yazdıqlarımı unut dost. Bu cümlələr olmayacaq sənə həyatda kömək. Axı vicdan çox pis bir xəstəlikdir ondan qorx. Bu pilləkənlər qalxır yuxarı və olmur emmək. Və yoxdur pul və xoşbəxtlik bu qanlı sətirlərdə. Sən tapa bilməyəcəksən xeyr bu sətirlərdən. Və yalnız bir həqiqət anladım 25 ildə. Bütün insanlar satılır fərq yalnız sıfırlarda. Qədər yazdıqlarımı unut dost Şehirlər xilas eləmir dünyanı bunu anla Mən onlara gətirdim bir neçə seçilmiş söz Onlar tulluyub sözləri yapışdılar məndən Sən bu insanları hələ yaxşı tanımırsan dost Onların xislətində düğünlənmiş şər və iblis Mən Allahın axtardım izlərim bütün yollarda Amma ki yollar qum yollar çirk yollar dost Mənə olan sevgini böl və payla yaxınlarına Doldur aç göz gözlərinə və doldur qarınlarına Qurban Ver onlara məni və söyüb yanlarında Onları qaldır göylərə, məni et heç nə toz Onların qürurlarını sığallayıb təriflərlə Danış güclərindən və vurğulayıb məntiqlərini Məni öldür və vəsiyyətimi saxlayadında Mən bağışlayıram düşmənlərimin günahlarını